Anamanın 24'ten çox qrupu artıq fəaliyyət göstərir və bütün demək olar ki, sutka ərzində. Regionlarda düşmən tərəfindən atılmış partlamayan hərbi sursatların miqdarı demək olar ki 60'dan 67'dən çox artıq aşkarlanıb zərərsizləşdirmişik. Çox güman ki, yəni yaşayış məntəqəsindəki insanlar hədəfə alınıbdır, mülki insanlar hədəfə alınıbdır. Bunun içərisində 3 kilogram 800 gram ağ fosfor maddəsi var. Və bu ağ fosfor maddəsi partlayış zamanı insanların üzərinə tökülərsə, o ətrafda olan bütün canlıların, eyni zamanda bütün mülki vətəndaşların, əmlaklarının üzərinə töküldükdə çox yandırıcı təsir göstərir. Gəz! Partlayış! Hələ gəlirsən.